İlkin bayrağı olan sevgi dedin. Aslında sevgilerin en güzelidir belki de. Vətənə, torpağa, xalqa olan sevginin bir cəmidir bayrağı olan məhəbbət. Mən bilirsiniz nə istəyirəm. Bir qazi kimi, bir vətən oğlu kimi, bir əskər kimi o bayrağa bir neçə cümləlik məktub yazmağınızı istəyirəm. Nələr deyərdiniz, nələr yazardınız bayrağa? Bayrak her birimizin şerefiydi. Her birimizin gururudur. Her birimizin mənliyiydi. Şehitlerimizin kanıdı. En ali, en yüksek hissi bizim için bayrak. Bayrağıma məktub yazsam, yazardım ki, kölgəndə böyüdüm. Kölgəndə boyattım, kölgəndə gəzdim. Əllərimlə apardım, ayaqlarımla çatdırdım və o ən ali hissi mənə yaşatdığın üçün təşəkkür edirəm. Sən layiq olduğun yerdə dalğalanırsan, bu şərəfi mənə qismət etdiyin üçün təşəkkür edirəm. Həmişə ucalarda ol deyə canımdan da keçərəm. Həqiqətən də təşəkkür düşür sizə, böyük təşəkkür düşür.